Salam dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Biz bundan önceki videoda keçmiş zaman ve feilin əmr formasını öğrenmiştik. Ve bugünkü videoda biz hemen dersin devamını öğreneceğiz. Ve bugünkü videoda biz öğrendiğimiz əmr formasında öğrendiğimiz feillerin inkarını öğreneceğiz. Çünkü keçen derste, yani bundan önceki derste biz öğrendik ki, mesela necə deyirik, məsələn, yaz, oxu, götür, ye, iç vs. Bugün isə bunun inkar formasını, yəni yazma, oxuma, götürmə, yemə, içmə. Bax, bunları öyrənəcəyik. Yadınızdadırsa, keçən dərsdə biz dedik ki, keçmiş, bitmiş zaman formasını götürüb işlədirdik feilin və orada nümunələrimiz də çox idi. Və hamısı E hərfi ilə bitirdi bunların. Bugün yenə biz həmən feillərdən söhbət edəcəyik. Həmən orada öyrəndiyimiz feillərin inkarını öyrənəcəyik. Yəni E hərfi ilə bitənləri. Deməli dostlar, inkara götürəndə ilk öncə nə olur? Feilin əmr formasının önündə ar deməyimiz lazımdır. İlk öncə ar. Və sonu E ilə bitən feillərin sonuncu o E saiti O-ya çevrilir. E saiti O-ya çevrilir. Məsələn, gətirin nümunəmizi gətirək. Məsələn, yaz əmirdə nətər deyirik? Biz deyirik dəcərə. Dəcərə bu əmirdir və yaz deməkdir. Gördüyünüz kimi burada sonuncu saitimiz E saitidir. Və biz bunu indi inkara götürsək, yəni yazma desək, ilk öncə bunun önünə ar qoyacağıq. Ar və bu dəcərə sözünün sonuncu E saiti, sonuncu sait O-ya çevriləcək. Yəni yazma olacaq ardacero. Ardacero yazma. Cəmdə nə olurdu? Yazın deyəndə nə olurdu? Bunun sonuna t gəlirdi, yoxmu? Dacəret. Dacəret deyirdik. Sadəcə sonuna t gəlir, yazın. Yenə bu sözdə, bu dacəret sözündə sonuncu sait nədir? Yenə e-dir, yoxmu? Çünki sonda, ən sonda olan t samitdir. Biz ona baxmırıq. Biz ən sonuncu saitimizə baxırıq və bu sözün içindəki sonuncu sait e saitidir. Yenə həmən e o-ya çevriləcək. Yəni olacaq ardacərot. Ardacərot yazmayın. Ardacərot. Ya da bizim ikinci feilimiz nə idi? Caygitxe oxu deməkdir. Caygitxe oxu. Gördüyünüz kimi sonu e hərfi ilə bitir. İndi oxuma deyəndə ilk öncə önündə ar deyirik. Və sonuncu bu E saitimiz O-ya çevrilir və oxuma gürcücə olur arcaigitxo. Arcaigitxo oxuma. Cəmdə oxumayın deyəndə sadəcə sonuna t gələcək və olacaq arcaigitxot. Arcaigitxot oxumayın. Götür. Götür feilimiz, götür əmirdən ətərdir. Ayıqə. Ayıqə götür. Gördüyünüz kimi sonu E hərfi ilə bitir. Götürmə deyəndə önündə ar gəlir və sonuncu ayıqə sözünün e saiti o-ya çevrilir və olur arayıqo. Arayıqo götürmə. Ya da qoy. Dade. Dade qoy. Yenə bu da sonuncu saiti e-dir. Qoyma deyəndə önündə ar deyəcəyik. Sondakı e-yi də o-ya çevirəcəyik və olacaq ardado. Ardado qoyma. Ye nə tər idi? Came. Came, ye. Gördüyünüz kimi E hərfi ilə bitir. Yemə deyəndə bunun önündə ar deyirik və sonuncu E saitimizi O-ya çeviririk. Yəni olur arcamo. Arcamo, yemə. Yeməyin dediyimiz zaman, cəmə götürdüyümüz zaman sadəcə sonuna t gəlir və olur arcamot. Arcamot, yeməyin. Sonraki feilimiz gəlir. Daliye. Daliye, iç. E ilə bitir. İçmə. Önündə ar deyək. Ar. Da sonuncu E-yi O-ya çevirək. Ar dalio. İçmə. Ar dalio. İçmə. Ya da içməyin sadəcə sonuna t gələcək cəmdə olacaq. Ar daliot. Ar daliot. İçməyin. Ondan sonra nə feilimiz var idi? Apar. Apar feil, amma canlılara işlədirdik biz bunu. Cayıqvane. Cayıqvane apar deməkdir və biz bunu canlılara işlədirik. Aparma olacaq arcayıqvano. Arcayıqvano aparma cəmdə
Sonra sadece t gelecek ve olacak arz ayık vanot. Arz ayık vanot. Aparmayın. Moyik vane getir. Ayık vane sözünün eksidir bu. Yani canlı işlədirik yine bunu da. Moyik vane getir. Getirme ar moyik vano. Ar moyik vano. Getirme ya da getirmeyin ar moyik vanot. Sadece sonuna geldi gördüğünüz gibi. Ar moyik vanot getirmeyin. Ondan sonra yandır, koş, çarte. Mesela ışığı yandır sözünden öğrenmiştik biz bunu, yok mu? Şuki çarte. Çarte gördüğünüz gibi bunun da sonu e ile bitir. Yandırma, koşma olacaktı. Ar çarto. Ar çarto da yandırmayın. Cemde olacak ar çartot. Ar çartot. Ondan sonra cayığı apar. Bunu biz cansızlar işledirdik. Cayığı aparma ar cayığı. Ar cayığı aparma. Aparmayın ar cayığıt. Ar cayığıt aparmayın. Bunun eksi olan getir cansızlara işlettiğimiz moidane. Moidane getir. Getirme armoidano. Armoidano getirmeyin. Cemde olacak armoidanot. Armoidanot. Çarte sözünün eksi olan söndür yani olurdu gamorte. Gamorte söndür. İnkarda söndürme olacak argamorto. Argamorto söndürmeyin. Argamortot. Argamortot söndürmeyin. Daha sonuncu fiilimiz bu başla fiilidir. Daitge. Daitge başla. Yine e ile bitir gördüğünüz gibi. Başlama dediğimiz zaman önünde ar deyirik ve sonuncu e de oya çevrilir olur ardaitgo. Ardaitgo başlama. Cemde başlamayın. Sadece sonra t gelecek ve olacak ardaitgot. Ardaitgot başlamayın. Demel dostlar, bugünkü videoda biz dünen keçen daha doğrusu bundan önceki dersin devamını öğrendik. Biz keçen derste öğrenmiştik feillerin emir formasını ama e ile bitenlerin hamısının. Bugün ise hemen o e ile biten, e sait ile bitenlerin inkarını öğrendik. Çünkü bu e sait ile bitenlerin inkarını yaradan da önüne sadece ar deyirik ve sonuncu e saiti çevrilir o saiti olur. Ümid edirəm ki, bugünkü dərs hər biriniz üçün aydın olar bu feillərin inkar forması. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənədək sağ olun, salamat qalın.